Salam hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə əla bir həyət evi çəkib təqdim edirəm. Evimiz Gələşir Masızır qəsəbəsində Şox Marketin arxa tərəfində. Hardasa 2 soхта yaxın torpaq üzərində tikilib. Evin sahəsi hardasa, hardasa dəqiq deyim də sizə, 100 kvadratmetrlidir. Yəni həyatı, kimi, bunun həyəti, gördünüz ki, hazır besetkəsi də var. Bun darvazası, darvazadan girəndə saxta daftərlə bir-bir gül çədilib bir yeri var. Və yani dekorativ güllər əkilib burada. Bu da ki bizim evimiz. Evə söz yoxdur. Bu gün yan tərəfində bir-bir boşluq yeri var. Gördüyünüz kimi. Qaz, su, işıq hamısı var. Qayda sistem mərkəzi qayda sistemidir. Hündür bir ərazidir. Daxil olduq evimizin içinə yeni bir təfənis. Belə bir göydəz kimi təmir əladır. Keyfiyyətli tiketi materiallarından istifadə olunub təbiri də bahalı qapılardır. Bu bizim qonaq otağımız. Belə bir ürkün qonaq otağıdır. Qonaq otağın pəncərəsi öz heyətinə baxır. Bütün evin döşəməsi hamısı istifoldur. Yəni döşəmə laminatdır dadaki 6-dakı beton monolitdir. İndi isə keçici yataq otaqlarına baxaq. İri evdir. Ha bu bir yatağıdır. Bir bir yataq otağı. Bu da ki evimizin 2-ci yataq otağıdır. Gördüyünüz kimi cüt daşdır. Bu da ki Hamam nə yerdi o sı. İri bir hamamdır. Buda duş kabinası yerdə düzəlib, hazır. Budaki evimizin mətbəxi. İri bir mətbəxdir. Hazır. Mətbəx mebel narası, kafe lləri vurulub, aşağı metlağı vurulub, hazır. Bu iri bir mətbəxdir. Rahatlıqdan mətbəx mebeli yığıldıqdan sonra Bir də stol qoyub oturub dincəlirəm ular. Budaki gördüsünüz ki, üz həyətə baxır pəncərəsi, sənət kubçadır. Qiyməti də ki 70 min manat. Yəni real alınarsa, Allah qoysa qiymətlə razılıq olacaq. Video olub izlədiyinizə təşəkkürlər. Kanalı abunə olun, bəğəni şərh bölməsi bizlə görüşün unutmayın. Həlli budur. Sağ olun.